Ayın 17'sinde reanimasyon şöbəsinə geldim. Tənk nəfəs olmuşdum, özümdə deyildim. Yəni bu normal funksiyalarım, davranışlarım bitirmişdim, şokdaydım. Ondan qabaq hardasa bir həftə qızdırma şəraitində oldum evdə. Bir həftə ərzində istədim özümü müalicə eləyəm, amma sonda tənk nəfəs oldum, artıq dayana bilmədim. Və təcili yardımla gəldim bura. Burada bir 12 gün süni nəfəsdə qaldım. 12 gündən sonra aparatdan ayrıldım və yavaş-yavaş başladı müalicələr. Şükür Allah, indi özümü yaxşı hiss edirəm. Hər şey keçmişdə qalıb. Yəni, çox pis xəstəlikdir. İnsan fiziki olaraq deyil, həm də psixoloji, mənəvi bir böyük bir mübarizə aparır özü ilə. Yəni, özümü qoruyurdum. Bilirdim belə bir şey var, inanırdım. Amma ilk yumuşaldamalarda biraz ətrafımızda xəstə görmədik, arxayın olduq, başladıq biraz özümüzü qorumamağa, bu səhvə böyük yol verdik və bununla da virusu götürdük. Buradan insanlarımıza demək istəyirəm ki, yəni bu həqiqətdir və bunun müalicəsi çox çətin, uzun, gərgindir. İnsan təkcə özü ilə deyil, həm psixoloji, mənəvi sarsıntı keçirir. Özünü əl ala bilmir. 3 həftə gərgin müalicədən həkimlərimizin peşəkar sayəsində ayaqda durdum, qaldım. Mən cavanam deyə. Lakin biraz yaşlı insanlar çox, yəni hələ də reanimasiyadalar, çətin müalicələri. O yüzden hər kəs özünü qorumalıdır. Maksimum şəkildə bütün tədbirlər görməlidir. Mənim 39 yaşım var. Mən dövlət başçımıza təşəkkür edirəm ki, vəziyyəti tam nəzarətə götürüb. Hər şey dövlət hesabına olunur. Xəstəxananın baş həkimi, Elman həkimin bütün kollektivinə təşəkkür edirəm. Maksimum şəkildə bizə qulluq elədilər, müalicə elədilər. Gecə gündüz dayanmadan 6 saat növbə ilə bizim üzərimizə dayandılar. Çox peşəkar bir sayı göstərdilər. Demək olar ki, əllərindən gəlməyə mümkün olan hər şey elədilər. Hər saniyə bizimlə olurlar. Təşəkkür edirəm Azərbaycan həkimlərinə. Yəni, mən ilk öncə olaraq kiçik bir soyuqlama ilə başladım. Bədənim zəiflədi. Ondan sonra bu virusu götürdüm və dərhal da xəstəxanəyə gəldim. Bu yüzdən ailəm təhlükəsizdir hal-hazırda. Virusa inanmamaq cahil insanların işi ola bilər. Yəni, inanırdıq virusa, çünki dünya ailəm bundan danışırsa buna inanmamaq olmaz. Sadəcə insanlıqda olur. Haradasa boşluq eləyirik, haradasa arxeynliyə eləyirik. Bir bəladır. Bizdən asılı deyil, gələndə gəlir. Xəstənin vəziyyəti daxil olanda çox ağır idi. Hər iki ağciyərin total olaraq pneumoniyası qeydə alınmışdı. Buzlu şüşə mənzərəsi izlənilirdi. Xəstə daxil olandan sonra vəziyyəti ağır olmasını nəzərə alaraq süni tənəffüs aparatına keçirilmişdi və 10 gün müddətində süni tənəffüs aparatında qalmışdı. Bu müddətdə aparılan müalicələr müsbət nəticə göstərmişdi və biz onu süni tənəffüs aparatından ayırmağa nail olmuşduq. Və ondan sonra da müalicəni davam etdirərək ağciyərdə proses tamamilə olaraq sağalmışdı və hal-hazırda xəstənin vəziyyəti normal olaraq evə yazırıq. Yaşı o cavan adamdır və ən əsası da onun heç bir yanaşı bir xəstəliyi olmadığı halda bu çox bir ağır vəziyyətə düşmüşdü. Bəzi belə deyirlər ki, bu xəstəlik ancaq yanaşı olan xəstəlik olan adamlarda ağır keçir. Amma biz bunu müşahidə edirik ki, hətta cavan və yanaşı xəstəliyi olmayan xəstədə də bu ağır gedişat izlənilə bilir. Əvvəlcədən bunun heç bir problemi olmamışdı, bu sağlam insan idi, amma buna baxmayaraq da bu xəstəlik bunda ağır gedişatlı olmuşdu.